أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله تنزه تسجو ترزي قر حدستان إمام نووي رحمه الله تنزه بلدي شيء عن أبي عبد الرحمن عبد الله بن عمر بن الخطاب رضي الله عنهما قال سمعت رسول الله صلى الله عليه وسلم يقول بني الإسلام على خمس شهادة أن لا إله إلا الله وأن محمدا عبده ورسوله وإقام الصلاة وإيتاء الزكاة وحج البيت وصوم رمضان رواه البخاري ومسلم دمالي عبد الله بن عمر بن الخطاب رضي الله عنهما ديرتشي بيغمبر صلى الله عليه وسلم بلا ديني اشتم İslam dini 5 dayaq üzərində qurulmuşdur. Şəhadət gətirmək, yəni əşhədu əllə iləhə illallah və əşhədu ənnə Muhammedə Rasulullah, yəni mən şəhadət gətirirəm ki, Allahdan başqa ibadətə layiq olan haqq məbud yoxdur və Muhammed sallallahu aleyhi və səlləm də Allahın qulu və elçisidir. Sonra namaz qılmaq, zəkat vermək, həcc eləmək, bir də Ramazan orucunu tutmaq. Yəni İslam dini bu 5 dayaq üzərində qurulmuşdur və bu hədisi də İmam Buxari və İmam Müslim öz səhih kitablarında rivayet etmişdir, rahmehumullah. Və bundan öncəki hədisdə, ikinci hədisdə Cəbrail əleyhissəlamın hədisində İslamın 5 rükununu öyrənmişdik. Amma İmam Nəvəvi ikinci dəfə bu hədisi rivayet eləyir, İslamın 5 rükununu ayrıca və bu da onu göstərir ki, məsələ çox önəmlidir. Yəni İslamın 5 rükununu öyrənmək çox önəmlidir. Əgər İslamla iman bir hədisdə və yaxud da bir ayədə eyni gələrsə, bu zaman İslam başqa məna verir, iman başqa məna verir. Yəni, İslam zahiri əməllərin mənasını verir, iman da batini və etiqadın əməllərin mənasını verir. Yəni, şəhadət gətirmək, namaz qılmaq, oruç tutmaq, zəkat vermək, həccə getmək bunlar zahiri əməllərdir. Ancaq Allaha inanmaq, mələklərə, peyğəmbərlərə, kitablara, qiyamət gününə və qəza qədərə inanmaq da bunlar da batini və etiqadi əməllərdir. Əqidə məsələsidir, mənhəc məsələsidir. Yəni, İslam zahiri əməllərdir, iman da batini əməllərdir. Əgər İslam və iman sözü bir hədisdə gələrsə, bunlar ayrı-ayrı məna verir. Yox, əgər İslam sözü, eləcə İslam sözü gələrsə bir hədisdə, iman sözü gəlməzsə, o zaman İslam sözü özündə həm zahiri, həm də batini əməlləri cəm eləyir. Yəni, həm İslamı, həm imanı cəm eləyir. Eləcə də iman sözü ayrı gələrsə, tək gələrsə, o zaman iman sözü özündə həm İslamı, həm imanı cəm eləyir. Yəni, həm zahiri, həm də batini əməlləri cəm eləyir özündə. İslam nə deməkdir? Yəni, İslam... Bu hədisdə keçən İslam din mənasını verir. Necə ki, Allah subhanət Allah Quran-ı kərimdə deyir ki, İnnə dinə ində Allahi əl-İslam. İnnə dinə ində Allahi əl-İslam. Deyir ki, həqiqətən də Allah yanında haqq din İslam dinidir. Və bütün peyğəmbərlər də müsəlman olublar. Bütün peyğəmbərlər eyni dinlə gəliblər. Yalnız Allaha ibadət etmək və ona heç bir şeyi şərik qoşmamaq. Yəni, bu peyğəmbərlərin dəvəti olub. Ancaq bu hədisdə keçən İslam sözü Muhammed sallallahu aleyhi ve sellem üçün gələn şəriət qəstidir. Yəni bu hədisdə, yalnız bu hədisdə keçən İslam sözü Muhammed sallallahu aleyhi ve sellem üçün gələn şəriət qəst olunur. Çünki peyğəmbərlərin şəriəti fərqli idi. Yəni dinləri eyni, etiqad eyni, əqidə eyni. Eyni şeyə dəvət edirlər, ancaq şəriətlər fərqli olub. Məsələn, elə peyğəmbərlər olub ki, onlarda bəzi şeylər halal olub, biz üçün haramdır və yaxud da əksinə. Biz üçün halaldır, onlar üçün haram olub. Yəni, şəriətlər fərqli olub, ancaq hamısı eyni etiqad üzrə gəliblər. Hamısı insanları yalnız Allaha ibadət etməyi və ona heç bir şey şərik qoşmamağa dəvət ediblər. Birinci, şəhadət. Əşhədu ən lə iləhə illallah və əşhədu ənnə Muhammedən abduhu və rəsulü. Yəni, lə iləhə illallah deyəndə, yəni, lə iləhə, burada inkar və isbat var. Və yaxud da inkar və təsdiq var. Yəni, sən Allahdan başqa bütün məbudları inkar edirsən. Deyirsən ki, Allahdan başqa ibadətə layiq olan haqq məbud yoxdur. Yəni, bütün məbudları inkar edirsən və ibadəti yalnız Allaha xas edirsən. Yəni, və illallah deməklə də isbat eləmiş olursan. İbadət nə deməkdir? Yəni, Allaha xoş edən bütün daxili, yəni daxili və zahiri əməllərə ibadət deyilir. Yəni, bu əməllərin heç birini Allahdan qeyrisinə eləmək olmaz. Allahdan qeyrisinə dua eləmək olmaz. Allahdan qeyrisinə qurban kəsmək olmaz. Allahdan qeyrisinə səcdə eləmək olmaz. Allahdan qeyrisinə namaz qılmaq olmaz. Yəni, ibadətlərin heç birini istər kiçik olsun, istərsə də böyük olsun, Allahdan qeyrisinə eləmək olmaz. O zaman lə iləhə illallahı pozmuş olursan.
Sonra ikincisi Muhammedur Resulullah. Muhammedur Resulullah yani Muhammed sallallahu aleyhi ve sellemin Allah'ın qulu və elçisi olmasına iman gətirirsən. Peyğəmbər sallallahu aleyhi ve selleme iman gətirirsən. Peyğəmbər sallallahu aleyhi ve selleme itaat eləmək vacibdir. Peyğəmbər sallallahu aleyhi ve selleme sevməliyik, ona itaat eləməliyik. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve selleme deyir ki, mən sizə öz atalarınızdan və övladlarınızdan və hər şeydən daha sevimli olmayınca imanınız kamil olmaz. Yəni, Peyğəmbər sallallahu aleyhi ve selleme dediyi sözü de itaat eləməliyik. Necə ki, Allah subhanahu taala Quran-ı Kerim deyir ki, قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهَ فَاتَّبِعُونِ يُحْبِبُكُمُ اللّٰهُ وَيَغْفِرْ لَكُمْ ذُنُوبَكُمْ Deyir ki, de ki, həqiqətən də siz Allahı sevirsinizsə, o zaman mənə tab olun. Yəni, Muhammed sallallahu aleyhi ve selleme tab olun ki, Allah da sizi sevsin və günahlarınızı bağışlasın. Yəni, Muhammed sallallahu aleyhi ve selleme tabi olmaq, itaat eləmək Allahın əmridir. Yəni, hər bir müsəlmana vacibdir. Peyğəmbər sallallahu aleyhi ve sellemin əmrindən çəkinmək olmaz. Əmrini yerinə yetirməmək olmaz. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem öz nəfsindən danışmırdı. Ona gələnlər vəhy idi. وَمَا يَنْطِقُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوحَى O öz nəfsindən danışmırdı. Onun dediyi Allah subhanahu aleyhi ve sellem vəhy idi. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, اِنِّي اُتِيرْتُ الْقُرْآنَ وَمِثْلُهُ مَعَهُ Deyir ki, mənə Quran verildi və ona bərabər olanı da. Yəni sünnə. Yəni Quran da Allahdan vəhy idi, sünnə də Allahdan vəhy idi. Necə ki, Qurana tabi oluruq, eləcə də sünnəyə tabi olmalıyıq. Və ikisi də qiyamət gününə qədər qorunur. Necə ki, Allah subhanahu Quran kimi vəd verir ki, İnnə nəhnu nəzzəlnə zikrə və innə ləhu ləhafidun. Həqiqətən də biz bu zikri nazil etdik və qiyamətə qədər qoruyacaq. Yəni, həm Quranı, həm də sünnəni Allah subhanahu qiyamətə qədər qoruyur. Və ikinci rükun isə namazdır. Yəni, namaz qılmaq. Namaz qılmaq da şəhadətdən sonra ən mühüm İslamın dayaqlarındandır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kişi ilə şirk və küfür arasında namaz durur. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bizimlə müşriklər arasında olan əhd namazdır. Və kim namazı tərk edərsə küfr etmiş olar. Və namaz qılmayan ən yaxşı halda fasiqdir. Yəni, 5 vaxt namazını qılmayan bir kəs ən yaxşı halda fasiqdir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim 5 vaxt namazını qoruyarsa, bu namazlar qiyamət günü onun üçün nur olar və onun leyhinə dəlil olar və onun nicat tapmağına səbəb olar. Və kim də 5 vaxt namazlarını qorumazsa, onun üçün qiyamət günü nə bir nur olmaz, nə onun leyhinə bir dəlil olmaz, nə də onun nicat tapmaq üçün bir səbəb olmaz. Və o qiyamət günü Fironla, Qarunla, Ubey ibn Xaləflə və həmənlə bir yerdə həşr olunar. Və İbn-i Qayyim rəhməhullah deyir ki, kimin sultan olması, kimin əmir olması, kimin başçı olması onu namazdan yayındırırsa, o Fironla bir yerdə həşr olunacaq. Və kimin vəzifəsi onu namazdan yayındırırsa, o həmənlə bir yerdə həşr olunacaq, Fironun vəziri. Və kimin pulu onu namazdan yayındırırsa, o Qarunla bir yerdə həşr olunacaq. Və kimin də ticarəti onu namazdan yayındırırsa, Ubey ibn Xaləflə bir yerdə həşr olunacaq. Bunların üçünü tanıyırıq. Firon, Həmən, Qarunu tanıyırıq. Ubey ibn Xaləf kimdir? Ubey ibn Xaləf Məkkə müşriklərindən idi. Peyğəmbər sallallahu aleyhi və səlləmin yeganə öldürdüyü adamdır. Peyğəmbər sallallahu aleyhi və səlləm heç kim öldürməyib. Yalnız Ubey ibn Xaləfdən başqa. Yəni bu 4 nəfər... Firon, Qarun, Həmən, Ubey ibn Xaləf yaşadığı dövrlərdə küfrün ən başında gedən adamlar olublar. Yəni gör, Ubey ibn Xaləf nə qədər küfrün başında gedən olub ki, yeganə Peyğəmbər sallallahu aleyhi ve sellemin döyüşdə, Uhud döyüşündə öldürdüyü adam Ubey ibn Xaləf olub. Və ondan başqa Peyğəmbər sallallahu aleyhi ve sellem heç kimi öldürməyib. Döyüşlərdə belə? Aha, Ubey ibn Xaləfi döyüşdə öldürüb, Uhud döyüşündə. Başqa heç kimi öldürməyib döyüşlərdə? Gəlmir, yox. Və Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi ki, mən səni öldürəcəm Ubey ibn Xaləf üçün. Və Uhud döyüşündə də Peyğəmbər sallallahu aleyhi ve sellem onu öldürür. O müsəlmə olub sonra çıxandı ya? Yox, Ubey ibn Xaləf müşrik idi. Amma tacir idi, müşrik idi. Və namaz qılmayanda bu 4 insanlarda, bu 4 insanlarla bir yerdə həşr olunacaq qiyamət günü. Yəni namaz böyük bir əməldir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim bir namazı bilərəkdən tərk eləyərsə, bilərəkdən, kim bir fərz namazı, bir dənə fərz namazı bilərəkdən tərk eləyərsə, Allahın hifzi ondan uzaqlaşar. Yəni, Allahın qoruması ondan uzaqlaşar. Yəni, bir namaz, yəni, sən təsəvvürlə 5 namaz tərk eləmək nədir? Və yaxud da hər gün namaz qılmamaq nədir?
Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim əsr namazını tərk edərsə, bütün əməlləri put olar. Yəni, həmin gün elədiyin əməllər put olur. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim əsr namazını bilərəkdən tərk edərsə, sanki var dövlətini və ailəsini itirmiş kim olar. Yəni, namaz çox önəmlidir. Sahabələr soruşur ki, ya Rasulullah, ən əfzəl əməl hansıdır? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, namazı vaxtında qılmaq. Yəni, namaz çox önəmli ibadətdir. Yəni, namaz qılmayan, bizə dedi ki, ən yaxşı halda fasiqdir. Yəni, Allah qorusun, həqiqətən namazı tərk eləmək çox böyük günahlardandır. Və həddi buluğa çatmış, ağlı başında olan hər bir müsəlman namaz qılmalıdır. Yəni, namazda heç bir üzür yoxdur. Yəni, insan xəstədirsə, oturub qılır, oturub qıla bilmirsə, uzanıb qılır. Yəni, heç bir üzür yoxdur namaz üçün. Məsələn, zəkat üçün pulun var, verirsən, pulun yoxdur, vermirsən. Məsələn, oruc tutmaq üçün xəstəsənsə, tutmursan, fidyə verirsən və yaxud sağalanda tutursan. Ancaq namaz elə deyil. Yəni, namaz xəstəsənsə də namazı qılırsan, oturub qılırsan, uzanıb qılırsan, amma qılırsan. Su yoxdur, təyəmmüm alırsan torpaqla. Amma namazı qaçırmırsan. Yəni, 5 vaxt namaz, fəcr namazı, zöhr namazı, əsr namazı, məğrib namazı, işa namazı. Yəni, 5 vaxt namaz çox önəmli ibadətdir. Həmçinin zəkat, namazdan sonra zəkat gəlir. O da müəyyən edilmiş maldan, müəyyən olunmuş vaxtda xüsusi insanlar üçün çıxarılan vacib haqdır. Yəni, zəkat, yəni mal nisaba çatanda hər ilin başında hesablanır, kasıblar üçün çıxarılır. Yəni, zəkat ev heyvanlarından dəvə, inək, qoyuna, dənli bitkilər və saxlanılması mümkün olan meyvələr, sonra nəqd pul, qızıl, gümüş və bunları əvəz edən kağız əskinaslar, ticarət malı, sonra mədəndən çıxarılan qiymətli əşya və tapılan xəzinə. Bunların hamısına zəkat çıxarılır və zəkat verilən insanlar da Allah Subhanahu taala tövbə surasında buyurur ki, zəkat Allah tərəfindən bir fərz olaraq yalnız yoxsullara, kasıblara, onu yığıb paylayanlara, qəlbi İslam dininə isinişdiriləcək kimsələrə, kölələrin azad olunmasına, bozlara, Allah yolunda cihad edənlərə və müsafirlərə məxsusdur. Həmçinin zəkatdan olan hikmətlər müsəlmanların varlıları ilə kasıbları arasında həmrəylik, isti münasibət yaranır, məhəbbət yaranır. Həmçinin nəfsi təmizə çıxarır, üstəlik onun nəfsi tamahkarlıqdan, xəsislikdən təmizləyir. Ondan sonra Allah Subhanahu taala onun malına bərəkət verir və malının artmağına səbəb olur. Və həmçinin zəkat da fərz ibadətlərdəndir. Allah Subhanahu taala Quran-Kərimdə deyir ki: "Aqimus salatə və atuz zəkə." Namaz qılın və zəkat verin. Və ondan sonra növbəti ərşan oruç tutmaqdır. Ramazan orucunu tutmaq peyğəmbər sallallahu Allah Subhanahu taala Quran-Kərimdə deyir ki: "Ya eyyuhellezina amanu kutiba aleykumus-siyamu kema kutiba alellezina min qablikum la'allakum tettequn." Ey iman gətirənlər, sizdən əvvəlkilərə vacib edildiyi kimi sizə də oruç tutmaq vacib edildi ki, Allahdan qorxasız. Yəni, həddi buluğa çatmış, ağlı başında olan, oruc tutmağa qadir olan hər bir kəs orucu tutmalıdır. Oruc da niyyət edilərək, dan yeri söküləndən günəş batana qədər yeməkdən, içməkdən və orucu batil edən digər əməllərdən çəkinməkdir. Və orucun fəziləti haqqında Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdu ki, oruc cəhənnəm odundan qoruyan bir sipərdir. Qoy oruc tutan adam günah işlər görməsin və cahillik etməsin. Əgər kimsə onunla dalaşmaq istəsə və ya onu söysə, qoy təkrar-təkrar mən oruc tutmuşam desin. Həmçinin növbəti ibadət də həcdir və həcdə müəyyən zamanda müəyyən əməlləri yerinə yetirmək məqsədi ilə Məkkəyə səfər etməkdir. Və həcc barəsində də Allah Subhanahu taala buyurur ki: "Vəlillahi aləl-nasi hicjul beyti men istata'a ilayhi sabila." Yoluna gücü çatan hər kəsin müqəddəs evi, yəni Kəbəni ziyarət etməsi Allahın insanlar üzərindəki haqqıdır. Yəni həcc ibadəti də həddi buluğa çatmış, ağlı başında olan və buna imkanı çatan hər bir azad müsəlman üçün vacibdir. Və bu da İslamın ərkanlarıdır və Allah Subhanahu taala bizi eşidib faydalanlardan eləsin. O sallallahu alə nəbiyinə Muhammed.